Vaxtınız xeyir olsun. Tobas Münir Qasım oyun çərçivəsinin Azal Xəzərlənkənin oyunu sonrası Mətbuat Konferansına hoş gəlmisiniz. Oyunla bağlı fikirlərimi dinləmək üçün Xəzərlənkənin baş məşqçi Yunus Cənəb sözü verir. Ondan sonra suallarınızı verə bilərsiniz. Buyurun. Demək, günləri komandada demək olar ki, həddən artıq xeyir narazı qaldı. Maraqsız bir oyun idi, sıxıcı bir oyun idi. Yəni ki, hər oyunda elə bir ki, bilirsiniz nəzərdir, hər oyunda elə bir eyni sözləri təkrarlamaq adamı üçün bezdirir. O, mən eyni sözləri deməklə bezdirəm. Amma komandamızda elə uşaqlar var ki, eyni səhvləri eləməklə də onlar bezmirlər. Yəni ki, gördüyünüz kimi bizdə individual səhvlərdən həmişə qol buraxırıq. Keçən oyunda da hər pozisiyalarda səhv elədik. Qol buraxdıq. Bugünkü oyunda da məsələn oyunçumuz səhv elədi, qol buraxdıq. Amma belə deyim ki, sizə ki, nəsə bir momentlər olsaydı Azal komandasının deyərdim ki, bugünləri bizdən həddindən artıq güclü oynadılar. İki baş güclü oynadı, biz məğlub olduq. Amma eyni səviyyədə oyun getdi. Maraqsız bir oyun idi, yəni sıxıcı, bayaq dediyim kimi.
Anda individual səhvlərimiz ki var, onlardan rəqib komanda istifadə elədi. Amma bizdə imkan oldu, bir iki momentdə imkan oldu. Biz istifadə eləmədik. Azər komandasını təbrik edirəm. Heç nə, böyle. Bu qədər. Oldu, sağ ol.